Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən Suraxan rayonunun Qaraçuxur qəsəbəsində ümumi uzunluğu 4,3 kilometr olan 4 küçədə və Şərq Yaşayış Masivi yolunda yenidən qurma işləri aparılır. Bu çərçivədə qəsəbədə 700 metr uzunluğa malik Zar Şərəfov küçəsində aparılan təmir tikinti işləri yüksək keyfiyyətli icra olunub. Təmir zamanı küçə boyu zərur olan yerlərdə piyada səkiləri bərpa olunub. Səklərin hərəkət hissəsi asfaltlanıb. Təmir işlərinin aparıldığı ərazidə köhnə səki daşları yenisi ilə əvəzlənib. Bu işlərə paralel olaraq küçə boyu səth sularının normal kənarlaşdırılması üçün nəzərdə tutulmuş yağış kanalizasiya sistemində bərpa olunaraq işləyi vəziyyətə gətirilib. Yeraltı kommunikasiya xətlərinə yeni baxış qapaqları qoyulub. Sonuncu mərhələdə isə küçə boyu avtonəqliyyat vasitələrinin normal hərəkətinin təşkili üçün üfüqi nişanlanma xətlərinin çəkiliş işləri aparılıb. Belə ki, layihəyə uyğun olaraq asfaltlanma işləri bitdikdən sonra Zaruş Şərifov küçəsi, piyadaların maneəsiz hərəkəti üçün panduslar, zəruri yol nişanları, üfüqi nişanlama xətləri, piyada zolaqları, həmçinin xüsusi parkinq yerləri ilə təmin olunaraq müasir görkəmdə vətəndaşların istifadəsinə verilib. Layihəyə uyğun olaraq asfaltlanma işləri bitdikdən sonra küçədə piyadaların maneəsiz hərəkəti üçün panduslar, zəruri yol nişanları, üfüqi nişanlama xətləri, piyada zolaqları həmçinin xüsusi parkinq yerləri ilə təmin olunaraq müasir görkəmdə vətəndaşların istifadəsinə verilib. Söz gedən küçədə təmir işləri 8600 kvadrat metrə yaxın sahədə aparılıb.